Mətbəxdə şov. Nyam, nyam. Salam, hər vaxtınız dadlı və ləzzətli olsun. Əziz nənələr, babalar, analar, atalar, şirin şəkər balalar. Salam əziz izləyicilərim, bugün sizinlə zebra tortu hazırlayacağım. Hazırlaması çox asandır. Üzerini də istədiyiniz kimi bəzəyə bilərsiniz. İndi keçək hazırlama qaydasına. 4 ədəd yumurta, 250 qram şəkər tozu, 1 paket vanil əlavə edib qarışdırırıq. Yumşaq halda olan 80 qram yağ əlavə edirik və 1 stəkandan 1 barmaq aşağı olan süd əlavə edirik. 2 dolu stəkan un əlavə edirik, hissə əlavə edirik unları və 1 çay qaşığı və yarım qabartma tozu əlavə edib qarışdırırıq. Və xəmirdən təxminən 3-4 qaşıq götürüb qaba əlavə edirik. Üzərinə 2 və yaxud da 3 dolu xörək qaşığı kakao əlavə edirəm və 3 xörək qaşığı süd əlavə edib qarışdırıram. Və 2 xörək qaşığı ağ xəmirdən və 1 xörək qaşığı isə kakaolu olan hissədən əlavə edirik və bunu belə davam etdiririk. Sonra qoyuruq bişməyə və bişəndən sonra tam qoyuruq soyumağa. Və 200 qram çörək yağını götürürük, mikserdən qarışdırırıq. Və 1 banka çıxış ununu əlavə edirik və mikserdən qarışdırmağa davam edirik. Biskvitimiz tam soyduqdan sonra 2 hissəyə bölürəm. Və üst hissəni alt hissəyə qoyub üzərini kremləyirik. Üzərinə qoz ləpəsi əlavə edirik. İkinci biskviti üzərini yerləşdirib üzərini kremləyirik. Üzerini və kənarlarını kremlədikdən sonra kənar hissələrinə qoz ləpəsi əlavə edib üzərini bəzəməyə başlayıram. Üzəri üçün pletka şokoladdan istifadə edirəm və üzərinə pletka şokoladın 2 xörək qaşığı süd əlavə edib əridib üzərinə əlavə edirik. Tortumuz hazırdır. Bişirəcək hər kəsə nuş olsun. Kanalıma abunə olub, like edib dəstək olmağı unutmayın.